Və Kəbənin də tikincisi, yəni təmir olunması deyək ki, Peyğəmbər sallallahu əleyhi və səlləm vaxtına qədər 3 dəfə olub. 3-cüdə Qureyşin zamanında olanda, Qureyşin vaxtında, o 3-cü dəfə Qureyşin va öz vaxtında olanda yenidən inşa eləmək istəyəndə görürlər ki, bir dənə ilan, şəbəkə bir ilan Kəbənin sütunlarına bürünüb. Tərpənmir. Çox qorxullar o ilandan. Yaxınlaşa bilmirlər və Kəbəni söküb yenidən təmir eləyə bilmirlər. Və Qureiş də Kəbənin qəranda hər müsəlman necə Allah'a dua ilə yalvarır, "Allah bu müsibəti onlardan qaldırsın." Və Allah Sübhana və Teala də bir dəran quş göndərir. O quş da caynağı ilə bu ilanın başından götürür, onu o yerdən uzaqlaşdırır, aparır və beləcə Kəbəni yenidən, yenə yəni söküb təmir edib inşa eləyirlər. Və həmincə orada belə bir hadisə də baş verir. Vallahi Rəsulullah bu hadisəyə cavan olur. Zaman vaxtı baş verən hadisədir. Səhifələrəmiz 35 yaşında olub. İndi gələcək, qabaqda gələcək. Səhifətimiz 35 yaşında baş verib. Bəli, 35 yaşında olur bu hadisə baş verəndə. Deməli, Kəbənin tikintisi zamanı Quleyş arasında çox güclü bir ixtilaf baş verir. Qaradaşı kimi qoyacaq o yerinə. Hətta elə bir ixtilaf və heç az qalsın qan davası olsun. Bir-birinə silah qaldırsınlar və öz aralarında belə qərar gəlirlər ki, O çı dağ arasından kim gəlsə, aramızda hökm verəcək. Elə olur ki, Allah Sübhənəhu və təala Peyğəmbər sallallahu əleyhi və səlləm bu mübarək çəməngə müvəffəq olur. Görürlər Peyğəmbər ki, Peyğəmbər gəldilər ki, Əl-Əmin gəldi. Əmin olan biri isə gəldi. Ona çox etibar edildilər, çünki Allah Rəsululu Peyğəmbərlikdən öncədə etibarlı Əmin olaraq tanınırdı. Və ona həvalə edildilər ki, sən hökm ver. Və Peyğəmbər sallallahu əleyhi və səlləm bir ki, bir dəni ipək gətirin, ipək parça, qadının büründüyü bir ipək parça. Onun hər tərəfindən o qəbilənin, o qureyşin qəbilə başçıları tuturlar daşı da ortada. Yəni ki, parçadır, hərəsi bir qırağından tutur, daşı da ortada və Allah rəsulü mübarəkəlləyən o daşı özü ora qoyur. Yəni heç biri də qoymur da, başa düşsə, amma hamısı iştirak edirlər. Və Allah rəsulü bu hökmünə razılaşırlar, çünki o əmin insan olur, ona etibar edirlər və beləcə qara daşı da ora mübarəkəlləri ilə peyğəmbər sallallahu alayhi və sallam qoyur. Bu da Allahın ona bu müvəffəqiyyətidir ki, onun əli ilə Allah təala yəni orada qan tökülməsinin qarşısını aldı. Və peyğəmbər sallallahu əleyhi və səlləm də hikmətli birisə doğru bir qərar verdi və Allahın müvəffəqiyyəti ilə, alhamdülillah hidayəti ilə Allah rəsulü özü də o əli o daşı mübarək əllərin ora qoyur.